Azərbaycanda valideynləri boşanan uşağın hasularla dolu məktubu hər kəsi duyğulandırıb. Ölkə TV Lent Azəkistinadla xəbər verir ki, bu barədə məlumat sosial şəbəkədə paylaşılıb. Valideynləri boşanan uşaq məktubunda atasını hər dəqiqə görmək istəyini, onun pis işlərdən uzaqlaşmasını arzuladığını qeyd edib. Qeyd olunur ki, uşağın valideynlərinin boşanmasına səbəb atanın həyat yoldaşına xəyanət etməsi ilə bağlıdır. Sosial şəbəkələrdə hər kəsi duyğulandıran məktubu təqdim edirik. 2021-ci ilin iyun ayında orta hesabla bir ailəyə ödənilən ünvanlı dövlət sosial yardımının məbləği artaraq 225,4 manatdan 256,4 manata çatıb. Ölkə TV xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Belə ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 13,8% artım deməkdir.